Aziz ve değerli izleyiciler, kanala abone olup ve videonu like edip paylaşmağı sizden xahiş edirik. Xahiş edirik. Deyirik ki, ay Allah, burada iş qaldısa səbəb nəticəyə, cəzaya, mükafatı vay mənim alma. Mənim bu əməllərimin ədalət tələb eləyir ki, qarşılığı filan filan şeylər olsun. Elə? Biz narahat oluruq. Burada nə olur? Bu hesab kitabdan ki yorulduq ki, bu hesab kitaba qalsa mən batdım. Deyir ki, sən nə şübə qalıb? Hesab üstü bir hesabım da var. O fəzildir. Deyirəm ki, ilahi, mən yoruldum. Mənə bax, bu əvəzə qalsa heç nə, mən əli boşam. Bəs mən neyniyim? Deyim, mənim fəzlim ömür deyilə. Fəzlim bu hesab kitaba tabi deyil. Onda bu dua yaranır. Rabbena amilna bi fəzlik və la tuamilna bi ədlik. İlahi, bizlə fəzlivə uyğun davran. Ədaləti uyğun yox. Elə ki, hesab kitabdan yoruldun, gördün, ədalətlə, nizamla, intizamla əlvə bir şey düşməyəcək, bu ədalət səni qorxutmağa başladı, pənah apar fəzlinə. Fəzli bilirsiniz nədir? Ədalət üstü bir xüsusiyyətdir. Hər şeyi vuraram bir-birinə, narahat olma. Sənə lütf eləyərəm. Allahın mərhəməti qanunlardan istisna qanun. Mən bunu bugün başa sala bilsəm xoşbəxtəm. Rahat yata bilərəm. O dəfə rahat ölə bilərəm dedim. Belə dualar da tez qəbul olur. Ruhsuz zət istəyirsən, yubanır. Həzrəti Yusuf əleyhissalam dedi ki, İlahi, zindan mənə onların dəvət elədiyindən daha yaxşıdır. Dedi, ged zindana. Sənə kim demişdi ki, deyəsən, zindan daha yaxşıdır? Sən deyən ki, məni bunun məkrindən qutar. Yoxsa zindan mənə daha yaxşıdır? Buyur zindana. Özün dedin. O kişi vardı, deyir, neçə dənə dua yazdı Kəbənin qırağında. Eşitmişsin onu, hamımız, hamı başını yerləyir. Deyir ki, nəm, filan şey ver, filan şey. Axırda yazdı ki, şəhidliyi də qismət elə. Deyir, çıxdım, gördüm, qırırlar samadı. Güllə vururlar, uzandım yerə ki, deyəsən, ilahi, aşağıdan başlamışsın. Mən neçə dənə şey istəmişdim indi sən. Ona görə də bugünkü bu mövzu, bugünkü söhbətimiz, yəni ölüm sözünü dilimə gətirmirəm qorxumdan, amma ölüm də Allahın lütfüdür, Allahın inayətidir əslində. Amma bəzi şeylər var, insan istəyir, fürsət istəyir Allahdan ki, islah eləsin, düzəltsin, Allah əlindən tutsun. Allah rəhəmlidir deyib keçmə. Gəlin bunu təfsir eləyək. Rəhəmlidir nə deməkdir? Həmçə Allah rəhəmlidir. Yox, gəlin başa düşək ki, bu rəhəmlidirin içində bir sözünün aləm yatır. Bu rəhəmlidirin sözünün içində Allah sənin üçün bütün aləmin gedişatını dəyişir. Rəhəmli bu deməkdir. Bilirsən nə deməkdir? Rəhəmli bu deməkdir ki, bütün cəriyan eləyən qaydaları, hərəkətləri, hadisələri sənin xeyri və 180 dərəcə dəyişir. Dəmir qaydaların hakim olduğu bir aləmdə gör onun fəzli sənin üçün nələr eləyir. Hər istiğfar bir möcüzədir. Biz elə bilirik ki, bağışladı. Bağışladı yəni nə? Mən bu misalı çox demişəm, bir alimdən eşitmişəm, mənim öz sözüm deyil, amma gözəl ifadə eləyib. Deyir ki, əli götür, qoy, balta ilə vurdur barmaqları o kəs. Sonra dinən bunu bitişdirməmsin, ay Allah. Hər dəfə günahdan tövbə bu deməkdir, bilirsiniz? Siz bilmirsiniz, biz bilmirik ki, günah yəni bıçağı götürüb, o bıçaq da bu bıçaqdan daha ağır bıçaqdır. Ruha uyğun. Ruha zərbə vurmaqdır. Qan axır, gəlirsən, desən, məni bağışla. Bağışla bir üstündədir, yəni bir anın içində bütün yaralar getsin. Adama nə cavab verərlər? Adama cavab verərlər ki, niyə kəsirsən axı bunu, gəlirsən yanıma? Niyə kəsirsən? Eləməzdim bunu, amma elə demir. Təbii qaydaları pozmusan, amma sən istəyirsən mən bitişdirim. Elə bir sən kibrit vurmusan, yandırmusan, nəyəsə, sonra dərhal desən ki, bunu
O tutup alışır, din bunu evvelki vəziyyətinə qaytar, o da qaytarır hər dəfə. Tövbə bu deməkdir, bilirsiniz. Tövbə bu deməkdir. Onun bağışlamağı çox möhtəşəmdir. Bağışla, yəni o kəsilən barmaqları bitişdir bir anın içində. Bunu eləyir sənin üçün. Günah əzəmətli bir şeydir. Adamı vəhşət bürüyür bu qanunlara baxanda. Onda sığınacaq axtarır. Dindarlığı dini kənara qoysaq, elmi, fəlsəfi yönlən bu mövzuya yanaşsaq, görərik ki, həyat qaydaları var. Ha, bunun dini mövzu deyil bu. Həyatın qaydaları var. Həyatın özünə məxsus qaydaları var. Bu qaydalara uşaqları öyrətmək lazımdır. Uşaq oyuncağı xarab elədi. Uşağa uşaqlıqdan başlasak ki, bunu əvvəlki vəziyyətə qaytarmaq olmur. Amma ondan sonra dinən bir şey fikirləşərəm, get təzəsini al, gətir imkanım varsa. O iki şeyə inansın. Həm budur ki, xarab eləyəndə asan deyil düzəlmək. Bir nizam, həyatın bir nizamı var. Bunu xarab elədinsə xarab oldu, qırıldı, qolu düşdü. İkincisi də həm bu təbii qaydalara inansın, qaydalara inandıqdan sonra lütfə inansın. Lütfə inansın, bu tərbiyə metodu bu şəkildə olsun. Daim deyib Bismillahirrahmanirrahim dinən, dünən dedi, hər işdə dinən Bismillahirrahmanirrahim. Yəni nə üçün? Yəni bu nizam intizamların hakim olduğu, qayda qanunların hakim olduğu aləmdə sən hər an Allahın lütfünə ehtiyaclısan. Mən bal arısı deyiləm ki, ancaq mənə müəyyən olmuş yolla hərəkət eləyim, eyni işi görüm. Mən azadam, mən insan azadam. Mən qaydanı pozuram, qayda pozulanda aləmin nizamı dəyişir. Bu din məsələsi deyil bu. Din məsələsi deyil. Aləmin qaydası dəyişəndə də Allah rəhmli davranır. Aləmin nizamı dəyişəndə Allah mənə görə dəyişir. Rəhman bu deməkdir, bax. Rəhman bu deməkdir. Hamıya şans verir, fürsət verir, hey qoruyur. Allah qoruyur, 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 qoruyur və axırda bəzən belə olur ki, bəzən belə olur ki, biz yenə də yola gəlmirik. Bu aləm ki, yığışmışdı məndən intiqam almağa, əsəbiydi mənim əlimdən. Hə? Allah qorudu, qorudu, qorudu. Axır mən yola gəlməyəndə o bütün yığılan intiqamı ki, başlayır adamdan almaq, ona cəhənnəm deyirlər. Cəhənnəmi belə izah eləmişdilərsə. Cəhənnəm budur ki, sən ki, bax, həcdə bəzən mən görürdüm, məsələn, həm həcdə cəmaat bir istiqamətdə hərəkət edir. Biri görsən gəlib vurur hər şeyi bir-birinə. Görsən hamı əsəbləşir onun əlinə. Deyir, yolu getdi, sən bütün cəmaatın təvafını xarab edirsən. Bəzi görsən vurur onu. Mən görmüşəm. Şəxsən vurur onu da ki, sən axı bu niyə vurursan cəmaatını? Bax, biz insan belə vəziyyətdir. Bütün aləm hərəkətdədir öz qayda. Biz vururuq bir-birinə. Bütün hamısı əsəbləşir bizim əlimizdə. Allah dir, əl saxlayın, şüz olmasın. Asan məsələ deyil. Bunu lütflə, rəhmətlə qoruyur, deyir, küz olmasın. Fürsət verin, görək nə olur. Biz canlı diri aləmdə yaşayırıq. Yusabbihu lillah ma fis semavati və ma fil ərz. Hər şey Allaha təsbih edir. Evimizin divarı bizlə düşmən olur biz günah eləyəndə. Əynimizin paltarı düşmən olur. İçdiyimiz su düşmən olur. Yediyimiz çörək düşmən olur. Vallahi düşmən olur. Bu təbii qayda qanunlardır. Hər şey canlıdır, diridir, özünə görə şuura malikdir. Hər şey dəqiq qayda üzrə hərəkət eləyir. Sən gəlib bunu vurursan, biz bunu hiss eləmirik. Bir arif adam var idi, adlarını unutmuşam, biraz mən də desən qocalıram, yadımdan çıxır. Oxumuşdun onun barəsində, deyir, girdim, tələbəsi danışır ki, deyir, girdim, gördüm otağında, nura qərq olub. Səcdəyə gedib deyir, Subbuhun Quddusun Rabbul Mələikəti və Ruh bu zikri deyir, deyir, gördüm bu dedicə divar da deyir, daş da deyir, qapı da deyir. Gördüm bütün aləm bunun səsinə səs verib, Subbuhun Quddusun deyir, mən başımı tutdum, dedim bu nədir, özünə dedim, özünə deyəndə deyir, başına aşağı saldı, dedi, bu təəccüblü bir şey deyil, təəccüblü budur ki, sən necə oldu eşitdin, sən neynədin ki eşitdin. Təəccüblü deyil. Və təsəvvür edin ki, biz belə bir aləmdə yaşayırıq. Canlı, diri bir aləm və hər bir zərrəsinə qanun hakim olan aləm. Hər bir zərrəsi öz missiyasını dəqiq icra eləyən bir aləm. Və belə bir aləmdə insandır ki, gəlir bu nizamı pozur, bu düzəni pozur.
Allah deyir elan edir mələklərə. Mən bir mövcud yaratmaq istəyirəm ki, öz istəyinlə, siz ki hamınız cəbri olaraq, icbari olaraq zikir deyirsiniz. Ham məcburdur. Allah deyir, mən insan yaradıram, könüllü mənə təsbih deyəcək. Mələklər başa düşmədi. Dedi, ilahi faci olacaq ha, hər şey öz yerində, öz qaydasında. Bu insan birdən eləmədi könüllü, onda necə? Dedi, mən bildiyimi siz bilməzsiniz, da izah eləmək mümkün olmadı. Deyir, amma könüllü gəlsə görməli mənzərədir axı. Öz istəyinlə gəlsə görməli mənzərədir. Ağacın zikri, mələyin zikri məcburidir. Amma bu öz ayağı üstündə öz iradəsi ilə gəlsə, o başqa möhtəşəm gəlişdir o. Dəyər, o bir dənə səhnə üçün dəyər bunun cinayətlərinə dözmək. Bir dənə Fatımə-i Zəhra varsa bunların içində, bir dənə İmam Hüseyin əleyhissalam varsa, bir dənə Həzrət Əbəlfəz varsa, Həbib İbn Məzahir varsa, varsa bunların içində könüllü şəkildə, özü könüllü bu nizama qoşulanlar, buna görə 100 dənə şimrə də dözmək olar. Mələklərə bunu başa salırdı Allah. Bu öz iradəsi ilə, öz istəyi ilə mənə doğru gələcək. İnsan nizamı pozanda hamısı dişin qızıyır adam üçün. Allah düşürdü, sakit olun, düşürüz olmasın. Rəhmət bu deməkdir. Mərhəmət bu deməkdir.